Siz özünüz 18 sayılı nəvan nizam seçki dairəsindən deputatlıqa namizədsiniz. Ümumiyyətlə seçki platformanız var mı? Təqvə təşkilat işlərinə başlamışsınız mı? Yəni, ümumiyyətlə seçki öncəsi vəziyyət necədir? Mən də sizi salamlayıram və fəaliyyətinizdə uğur arzulayıram. Bəli, mən 18 sayılı nizami, Nərimanov nizami seçki dairəsindən namizədliyim bir sürmüşəm. Məndən başqa qeyd alınan 17 namizəd var. Və onlar içində ölkə miqyasında tanınmış şəxslər də var, iş adamları da var, gənclər var, vəkillər, müxtəlif peşə sahibləri namizədləri qeyd alınıb. O cümlədən mən bu namizədliyim qeyd alınıb və təbii ki, hər bir seçkiyə qatılan namizədin seçki platforması və o həyat yolu seçicilərə təqdim olunur, seçicilər onunla tanış olur və o görüşlərdə də bu platforma ətrafında seçicilərə biz fikirlərimizi çatdırırıq və onları maraqlandıran suallara cavab veririk. Və bu baxımdan təbii ki, platformamız var və bunlar artıq mətbuatda yayınlanıb. Seçicilərimizə sosial media vasitəsilə bunu çatdırmışıq, mətbuat vasitəsilə çatdırmışıq. O ki, qaldı bizim booklet flyerlər, onlar da artıq paylanmasına başlanılıb və həmi Nizami rayonu ərazisində, həm Nərimanov rayonu ərazisində artıq bu işlərə start verilib. Seçici niyə 9 fevrala gəlib sizə səs versin? Seçici ona görə düşünürəm gəlib mənə səs verməlidir ki, mən keçdiyim bir həyat yolu var. Mən 30 ildir, 32-ci ildir daha dəqiq desək, Azərbaycanda bu və digər formada siyasətin içində olmuşam, Milli Azadlıq Hərəkatında iştirak eləmişəm bir tələbə olaraq və tələbəçilik dövrümüzdə o zaman Azərbaycan Milli Ordusu yaranmadığı üçün biz Dağlıq Qarabağda və sərhəd bölgələrində əhalinin mühafizəsinin müdafiəsini həyata keçirmək üçün erməni terrorçuların hücumlarından müdafiə dəstələrinin yaradıcılarından olmuşam. Sonra 92-ci ildən 2000-ci ilə qədər Azərbaycan Respublikasının prezidenti və Azərbaycan Xalq Cəbhəsinin Milli Azadlıq Hərəkatının rəhbəri Əbülfəz Elçibəyin köməkçisi olmuşam və bu müddətdə mən Azərbaycan siyasətinin demək olar ki, mərkəzində olmuşam və çox siyasi proseslər proseslərin içində olmuşam. Dövlət idarə etməsi və dövlətin inkişafı ilə bağlı təsəvvürlərim var və mən düşünürəm ki, mən seçiciyə daha demək, uyğun və cəlb edici təkliflər və daha ona inandıra biləcək səviyyədə platformamla demək, tezislər çatdıracam ki, o mənə səs verə bilsin. Və bizim bir neçə görüşlərimiz ki, olub canlı artıq təmaslardır bunlar. Və biz seçicilə maksimum dərəcədə səmimi şəkildə, açıq şəkildə bütün məsələləri müzakirə edirik və mən onları maraqlandıran suallara cavab verirəm və hesab edirəm ki, bu ana qədər seçicilə bizim təmaslarımız kifayət qədər yüksək səviyyədə həyata keçir və seçicilərin məndən bu ana qədər görüşdüyümüz hər halda seçiciləri mən qeyd eləmək istəyirəm. Məndən düşünürəm ki, hələlik bir narazılığı yoxdur və daha inandırıcı görürlər. Amma mən bunun daha irəli gedilməsinin tərəfindəyəm. Seçicinin, ümumiyyətlə seçim imkanlarını genişləndirmək məqsədi ilə mən düşünürəm ki, ümumiyyətlə dairə seçki komissiyasından da bunu məsləhət edə bilərik və bu seçki dairəsində mənim apponentlərim olan digər hörmətli deputatlıq namizədlərə də bir təklifdə əslində təklifdə bulunmaq istəyirəm. Bu təklif ondan ibarət ki, mən hesab edirəm ki, biz həm seçki platformalarımızı, həm ümumiyyətlə Azərbaycan dövlətinin problemləri və məsələləri ilə bağlı məsələləri biz oturub bir dəyərli masa ətrafında, bir canlı debatda mı deyək, hansısa bir debatda bu fərqi yoxdur, hansı ofisdə, hansı bir demək salonda olursa olsun, biz oturub onu müzakirə edə bilərik, bir fikir mübadiləsi apara bilərik. Hər kəs bu məsələlərlə bağlı öz fikirlərini səsləndirə bilər və seçici də bunu izləyərək, bundan o fikirlərlə tanış ola bilərik, kimin bilərək, kimin daha inandırıcı olduğuna demək, qənaətinə gələ bilər və ona da səs verə bilər.
Bu baxımdan mən fürsətdən istifadə edib sizi televiziya vasitəsilə hörmətli deputatlıqa namizədlərə bu təklifi vermək istəyirəm. Deyirəm, gəlin 18-ci dairə digər dairələrə nümunə olaraq biz bir dəyərli masa təşkil edək. Burada debat aparaq bütün demək deputatlıqa namizədlərin iştirakında və müxtəlif məsələlərlə bağlı fikirlərimizi çatdıraq və seçici də bunu dəyərləndirsin və seçim eləyərkən onun üçün daha rahat olsun. Ona görə mən düşünürəm ki, seçici mənim daha inandırıcı olduğumu görə bilər və buna görə də mənə səs verə bilər. Seçkilər günü ümumiyyətlə səsləriniz saxlaşdırılarsa, ümumiyyətlə seçki saxlaşarlar baş verərsə, səslərinizi necə qoruyacaqsınız? Hər halda bütün seçki məntəqələrində bizim müşahidəçilərimiz olacaq, bizim nümayəndələr orada olacaqlar. Onlar bütün baş verən prosesi əvvəldən sona qədər izləyəcəklər və bu izləmə prosesində hansısa bir qanun pozuntusu olacaqsa, təbii ki, qərargaha onlar məlumat verəcəklər və bu məlumatları biz alandan sonra bizim burada səlahiyyətli nümayəndələrimiz, vəkillərimiz, digər yetki verdiyimiz şəxslər təbii ki, bu məsələləri müdaxilə edəcəklər. Bu həm seçki, məntəqə seçki komissiyalarından, həm dairə seçki komissiyasından bu problemləri həll etməyə çalışacaq. O ki, qaldı sizin dediyiniz son yekun demək nəticə ilə bağlı. Təbii ki, orada hansısa pozuntu olacaqsa və biz görsək ki, bizim hüquqlarımız tapdalanıb, təbii ki, bütün addımlar qanun çərçivəsində atılacaq və biz qanun çərçivəsində bu addımları atacağıq. Və sonda seçicilərinizə nə demək istəyirsiniz? Sizlərimiz mehri vasitəsən deyə bilərsiniz. Mən seçicilərə bircə dənə, bütün onlarla görüşdə də dediyim ondan ibarət ki, seçicilərdə fəal olun. Seçiminizi düzgün eləyin. Yəni siz bütün namizədlərə diqqətlə qulaq asın. Onlara içinizdən gələn sualları verin və kim sizin fikirlərinizi və kimi daha inandırıcı görürsünüzsə, kimin daha çox xeyir verə biləcəyini görürsünüzsə, gedin ona səs verin. Amma gedin özünüz səs verin. Çünki öz bülüteninizə özünüz sahib çıxın. Ki bunu kimsə sizin əvəzinizdən bu işi görüb, sonra da sizdə o xüsusi bir narazılıq yaratmasın.